Salam aleykum, xoş gördük. Bizim idarə heyəti Dadaş müəllimdir, Qurban müəllimdir, İzzat müəllimdir, Elnur müəllimdir, Fəqan müəllimdir, Sal müəllimdir. Buyurun, əyləşin. Salam aleykum, hörmətli qardaşlar, əziz xalqımız. Bugünkü qonağımız çoxlarımızın tanıdığı Füzuli müəllim Hüseynovdur. Helba Flora şirkətinin rəhbəri və Helba Medical Klinikasının baş həkimi. Xoş gəlmişsiniz Füzuli müəllim. Çox sağ olun. Həmişə qeyd etdiyim kimi, gördüyümüz görmə nöqsanları, bilmədiyimiz nöqsanları aradan qaldırılması üçün belə ağsaqqalları, təcrübəli insanları dəvət edirik ki, hətta işimizi daha da gözəlləşdirir, daha da keyfiyyətli olsun. İnşallah Füzuli müəllimin tövsiyələrinə əsasən artıq neçə ildir ki, biz bəzi bitkilər var ki, misal üçün, utindi bitkisidir, bu sarı köhtü onlardan istifadə edirik. Hicamada sizin tövsiyə ilə artıq neçildir ki, mərkəzimizdə proqramla yanaşı onu da tətbiq edirik ki, təbii ki, hamıya məlumdur ki, narkomaniya, narkotik istifadəçisinin damarları belə deyək də, pis vəziyyətə düşür, tromplaşma və yaxud sıxılma, daralma. Onların bərpası üçün utindi bitkisi çox mühüm təsirə malikdir. Biz də onu Füzuli müəllimin tövsiyəsindən artıq neçə ildir tətbiq edirik. İnşallah yenə də məsləhətləşəcəyik. Müəllim yenə də bizə başqa da nələrsə tövsiyə eləyərsə, Allahın izniylə daha da tətbiq edəyərik. Geniş, inşallah daha da yaxşı nəticələr əldə edəyərik. Sizə uğurlar arzulayıram. Allah işlər uzağın diləsin. Çox gözəl bir işdir. Mənim haradasa 2 il bundan qabaq, indi baxıb sizə dəqiq deyərəm, bəlkə də 3 il olar. Bu haqda bir videom olmuşdu. YouTube-dan hazırlamışdım və orada da qeyd eləmişəm və burada da bir daha deyim, baxmayanlar da var. Biz o tip insanların, indi biz həm bir xəstə deyirik, bəlkə də indi arada xəstə deyə bilərəm, amma xəstə demək düzgündür. O tip insanların biz haradasa, belə deyək ki, tələbatlarının cəmi 10%-ini ödəyə bilərik. Yəni, somatik xəstəliklərini müalicə eləyə bilərik. Məsələn, tutalım, mədəsi ağrıyarsa, baş ağrıyarsa, onları müalicə eləyə bilərik. Qismən əsəb sakitləşdiricilər də edə bilərik. Bu xəstənin və yaxud da həmin pasiyentin dövründən asıldı, çevrəsindən asıldı və mən orada onu qeyd eləmişəm. Çünki çevrə təmiz olmasa, mümkün deyil ki, o insan sağlam olsun. Çünki bu insan bir çirkabın içinə düşür və həmin çirkabın içindən çıxıb müalicə alır və müalicədən sonra çıxıb yenə də gör çirkabın içinə düşəcəksə, deməli, bu insanın həyatı qaranlıqdır. Ona görə də bu tip mərkəzlərə və əsasən də belə deyərdim ki, bizim belə gözəl İslami məsləhətlərlə verilən və çevrəsi də daim olaraq İslamla əhatələnmiş, əlhəmdülillah, bir çevrə ilə daim olaraq təmasda olanda bu çox gözəl olur. Mən onu orada vurğulamışam. Yəni, orada vurğulamışam ki, belə bir mərkəzlərə ehtiyac var Azərbaycandakı. Bu mərkəzlər daim olaraq işləsin və o insanlarla həmişə təmasda olsun. O insanların çevrəsi özü xarakterində olan insanlardan ibarət olmasın. Və bu da, əlhamdülillah, çox gözəl oldu. Mən həqiqətən də çox sevinirəm. Çünki bir insan əldə eləmək həqiqətən də nə gözəl, üstəgəl bir müsəlman əldə eləmək, əlhamdülillah, lap gözəl. Çünki ən azından elə Peyğəmbərimiz s.ə.v. də demişdir ki, deyib ki, insanlığı bərpa eləmək, yəni bir insanı haqqa gətirmək dünyada olan işlərin ən əzizidir, ən gözəlidir və biz görün təsəvvürün elə ailələr var, bir uşağı var, elə ailə var, iki uşağı var, elə ailə var, bir uşağı var, böyüdür, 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 böyüyəndən sonra belə deyərdim ki, başına bir bəla olur. Mən elə valideynlər görmüşəm ki, uşağına ölüm arzulayıb ki, mənim uşağım kəş ölərdi, mən
bu günləri görməz. Yəni valideyn də özü öldürmək istəmir, uşaq da o vəziyyətə gətirir, çatdırır və valideyn öz övladına ölüm arzulayır. Mən onları dəfələrlə görmüşəm. Mənim də yanıma gəlirlər. Mən onları harasa yönəldirəm. Yəni o boşluğu sizlər doldurursunuz ki, onun yerinə bir iman salırsınız. Onun qəlbinə bir iman salırsınız. O iman toxumu əkirsiniz. O iman toxumu orada düzərir, düzərir, böyüyür və bütün o qaranlıqları oradan çıxardır və onun qəlbinə bir aydınlıq gəlir. Təsəvvür edin ki, valideynlər üçün nə qədər bir gözəl bir müjdədir ki, burdan çıxan qardaş olur, bir çevrəsi, deyərdim ki, qardaşlardan ibarət olur, həm ailəsinə, xalqına, ümmətinə yarayan bir insan olur. Allah hamımızdan razı olsun. Mən çox sevinirəm belə şeylər, mərkəzlərin açılmasına. Bu tipində bir uşaq evləri də olsa çox gözəl olar. Həqiqətən də bizim məqsədimiz nədir? Bizim məqsədimiz sağlam cəmiyyət, sağlam ailə, sağlam insan. Ona da hamısı belə mühitlərdə yetişir. Sizə uğurlar arzulayıram. Mən də əlimdən gələn qədər inşallah ki, sizə kömək eləyəcəyəm. Gələn xəstələrimizi də yenə də yönəldərik, birlikdə elə işləyərik inşallah. Allah işlərinizi avand eləsin. Sizə uğurlar arzulayıram. Çətin işdir, bilirəm. Bəzən sizin üçün də çətin olur. Çünki bu insanlar biraz insanları gec eşidir. Ancaq mətnlə irəliləsəz yaxşı olacaq inşallah. Bizim mərkəz 4 illir fəaliyyət göstərir. Artıq 500 nəfərdən çox sağılıb çıxan qardaşlarımız var. Onların bu gördüyünüz qardaşlar da bizdə Qurtuluş Rehabilitasiya Mərkəzinin idarə heyətidir. Deyəm, artıq 4 ildir qardaşlarla çin-çinə çalışırıq, çətin ağır işlə xüsusən. Əlavələrimiz var proqrama. Hansı ki, sizin tövsiyənizlə olan o rutindir, bitkisidir, hicamadır. Və bir elm tələbəsi var ki, salamat əqidəli bir qardaşımızdır ki, onu da proqramın içində əlavə eləmişik. Həftədə bir neçədə gəlir, dini leksiya verir. Çox gözəl. Ona görə başqa mərkəzlərdə adətən meditasiya, musiqi qoşulur, bizdə Quran qoşulur. Əlhəmdülillah. Bu da həmd olsun Allah. Təbii ki, biz iman etmişik, bilirik ki, Allahın ayələri olan yerdə mütləq bərəkət olacaq. Bəli, mütləq. Nə sahə olur olsun, iki dənə eyni sahədirsə, birində Allah Allah deyilirsə, mütləq orada bərəkət olacaq, bu şübhəsizdir. Əlhəmdülillah, Allah tərəfindən də biz o bərəkəti də görürük. Artıq təxmini bir 30 nəfərdən də yuxarı şəxsi öz hesabımıza müalicə eləmişik. Maşallah. Allahın izni ilə, Allahın müvəffəqiyyəti ilə. Həmd olsun Allah, indi belə 3 dənə korpusumuz var. Amma bugünkü gün biz ən çox istəyərdim ki, hətta sizə də məlumat verək. Daha təhlükəli bir asıllıq növü var, iqramaniya, qumar, mərc oyunları. Bax, bu bugünkü gün bu korpusumuz sırf ayırmışıq həmən o qumarla bağlı. Yəni, elə bir yerlərin işçiləri gəlir ki, bura, mən indi burada adlarını vurgulaya bilmirəm, vurgulamayacağım, çünki düzgün alınmaz. Yəni, elə yerlərin işçiləridir ki, bugün biz onlar bura gəlində biz təcrüb edirik ki, yəni siz də. Hətta onlardan aldığımız məlumata görə iş yerində 10 nəfərin 8-i oynayır. 10 nəfərin 8-i, bu da narkomaniya kimi 5-10 ilə, 15 ilə vurmur zərəri və yaxud alkoqol kimi 20 ilə çökürtmür insanı. Bu qısa müddətdə. Ola bilər ki, aylar çəkər. Aylar çəkər, elə bir vəziyyətə qalırlar ki, gəlir bura artıq ev eşik yoxdur, ailə çıxıb gedib, işdən qovurlar. Nə bilim, tələbələr var ki, magistrdə anası 2 gün öncə zəng vurub, ya ağlayırdı ki, ay oğul, bilmirəm mən neyim. Magistrdə bu saxlatdırsam əsgəriyə getməlidir, çağıracaqlar, amma bu halda da bu artıq demək ki, evin birini satmışıq gedib. Mənə bir yol göstər, necə eləyək ki, bunu mən müalicə elətdirim. Yəni, bugünkü gün narkomaniya adında daha çox sürətlə yayılır. İnşallah bir yaxın günlərdə kiper cinayətkarlıq bir qrup şəxsi tutdu. 35 milyon dövriyyəsində pul var idi. Bax, əziz xalqımız, bu 35 milyon əziz gənclər, yəni bu pullar sizin kimi, bax, bu, belə deyək də, məzlum insanların puludur ki, yığmışlar özlərinə xoşbəxtçilik qururdular. Təbii ki, Allah izin verməzdi buna. Lakin amma vurduğu zərərləri artıq vurublar. Ciddi bir zərər vurublar.
bu gün gənclər öz bizim mərkəzimizdə də az yaşları çox az yaşlı gənclər var ki, gəlirlər müalicə iqramaniya ilə, yəni qumarla bağlı. Yəni bilmək lazımdır ki, bu oyunu quran pul paylamaq üçün qurmuyor. Oyunu quran pulu yığmaq üçün qurur. Yəni bunu başa düşmək lazımdır. Yəni orada indi dünənlər biz qrupa bir qızın danışığını atmışam. Bir dənə bərli bəzəkli bir qızdı orada dəvət edir ki, filan-filan saytlara yox, bizim kazino var, mənə inanın. İndi inşallah onunla da bağlı bir video çarx hazırlayacaq. Bir də aidiyyatlı qurumlarda onu mən göndərəcəm ki, tədbir görülsün. Bəzən uduşlar da buraxmalıdırlar ki, insanlarda inam yaratsınlar. Bu olmasa heç kim oynamaz. Ona görə ayıq sayıq olmaq lazımdır. İnşallah Məmmədsə müəllim bizdə Qurtuluş Rehabilitasiya Mərkəzinin proqram rəhbəridir. Qardaşında 3 dənə təhsili var. Biz çalışırıq ki, həmişə elmə üstünlük verir. Necə ki, Allah bizə tövsiyə edir Quran-ı Kərimdə. Hətta Muhammed s.ə.v o vaxtı əsirləri buraxırdı. Nəyin müqabilində? Müsəlmanlara oxumaq yazmağı müqabilində əsirləri azad buraxırdı. Yəni, elmə, əlhəmdülillə, həmişə Rəbbimiz də bizə istiqamət verir və Muhammed s.ə.v də biz də o istiqamətlə gedirik. Bəzən mərkəz rəhbərlərindən eşitmişik, çox eşitmişik, şəxsi təcrübə. Şəxsi təcrübə düzdür, yaxşıdır, bizdə də şəxsi təcrübə var. Yəni, mənim özümdə yox, mən özüm yeganə mərkəz rəhbəriyəm ki, özüm istifadəçi olmamışam, amma şəxsi təcrübə proqram rəhbəri Məmməd Səmanımda var, eyni zamanda təhsil də. Elm olmadıqca, mən həmişə deyirəm ki, şəxsi təcrübə ilə bir yerə qədər kömək eləyə bilərsiniz xəstəyə. Elm olmalı ki, tam o müalicəyə nail olaq. İnşallah Məmməd Səm əllim də, inşallah özündən də təcrübəndən danış. Zülüm əllim, ilk öncə mən sizi salamlayıram və minnətdaram ki, siz bizim dəvətimizi qəbul elədiniz, gəldiniz bura. Yəni ki, həqiqətən sizlə bir yerdə oturmaq, yəni ki, mən gözəl bir eyfarik hissləri yaşayıram, əlhəmdülillə və Allah subhanət hələ hətta belə deyərdim ki, Allah subhanət hələ Quranda, Aruz sürəsində 48-ci ayədə deyir ki, nəsə bilmirsə bilənlərdən soruşun. Bilənlərdən olmaq üçün elm yıxmaq lazımdır, oxumaq lazımdır. Biraz əlavə məlumat vermək istəyərdim. Kazino işləyir 83-17-yə. 83%-i götürür, 17-ni verir. Bu sadəcə olaraq bir oyundur. Və insan oynamır udmaq ya uduzmaq üçün. İnsan oynayır oyun içində qalmaq üçün. Çünki həmənki an, misal üçün, TikTok çıxır. Niyə görə insanlar, misal üçün, deyirlər ki, 5 dəqiqə mən TikTokda oturacaqam, amma reallıqda 1 saat keçir, saat yarım. Çünki hər dəfə səhifənin dəyişəndə biraz serotonin qalxır. Biraz serotonin qarmağına qalxır və insan başlayır ondan bağlı olmaq, yəni yenə də o hissi yaşamaq və yenə də o hissi yaşamaq. Eyni şəkildə də qumar. Hətta belə müəllim, 35 milyon pul çıxıb onlardan. Amma bunlar sadəcə olaraq reklam eləyənlər olublar. Yəni ki, kazino işlədənlər yox, reklam eləyənlər. İndi təsəvvür eləyin ki, kazino işlədənlər nə qədər pul qazanır. O pulla biz o qədər gözəl işləri görə bilirik. Misal üçün, israfçılıq məsələsidir. İnsan şübhəsiz ki, birinci addım atanda düşünür ki, mən pul udacağım və bəzi şeyləri eləyəcəm, misal üçün, maşını alacağım, ya evlənəcəyəm və s. Şübhəsiz ki, bu vəsvəsə fikirdir. Yəni, bugünkü gündə elə bir insan yoxdur ki, kazinoda pul udsun. Yoxdur reallıqda. Udandanda sonra insan onsuz da, misal üçün, 5 min udursa, 1000 manatı həcdəsə, 4 min yenə gelir qumara qoyur. Çünki oyun içində qalmaq lazımdır. Çünki o da bir qarmanal balansla oynayır. Kortizol qalxır stavka eləyəndə. Udanda dopamin qalxır, serotonin qalxır. Və insan asılı olur bu qarmanalın disbalansına. Ona lazımdır postoyanlı bu qarman disbalansı yaradmaq. Yəni, yenə də təkrar onu yaşamaq, yaşamaq, yaşamaq və nə qədər stavka çox qalxanda, o qədər çox bu qarmonlar qalxır, o qədər çox həyəcan olur, o qədər çox narahatçılıq olur. Bu mənim subyektiv fikrimdə, amma mən düşünürəm ki, mənim üçün qumar və mərc oyunların asılığı psixoaktiv maddədir. Çünki eyni formada insana təsir edir, metamfetamin kimi. Mən həmişə onu vurğulayıram ki, o elə bir qarmonlara toxunur, metamfetamin kimi.
Yəni bu həqiqətən böyük bir bəladır, çünki insanlar bir illüziya formalaşır ki, bu narkotik deyil axı. Amma baxmamış ki, Ceyhun müəllim dediyin kimi, narkotikdə insan mənəvi, emosional, fizioloji dip yaşamaq üçün bir 3-5 il istifadə eləməlidir. İçkidə daha da çoxdur, amma qumarda 1 saniyə kifayət edir. 1 saniyə. Çünki, misal üçün, gündəlik insan nə qədər narkotika pul xərcləyə bilər? Nə olsun 100 manat. Olsun bir müddət vaxtından sonra, illərdən sonra 300-400 manat. Amma qumarda limit məsələsi yox. Bu reallıq. Çox sağ olun təkrar Füzuli müəllim. Mən istəyərdim ki, biraz qardaşlar da bölüşsünlər, öz təcrübədən danışsınlar və müalicə prosesindən danışsınlar. Elnur müəllim, buyurun. Baş dövlət universitetini bitirmişəm, 14 il istifadəm oldu. Mən də asılı olmuşam. Bizdə əsas kök odur ki, biz necə kömək edə bilirik? Çünki özümüz də asılı olmuşuq. Birinci... Sirlərin daha yaxşı. Birinci şərt budur. Yəni, onu asılı olmasan mümkün deyil. İstəyir nə qədər təhsil olsun, istəyir belə, yəni belə pitsmasın kim olursan, o birinci asılı olmalısan ki, qabağındakı insan nümunə kimi də, yəni görsün ki, sən ayıq qalmışsan, o da çalışsın, sən necə gedirsən, o da gəsən, qabağda gedirsənsə elə bir latoqlar bilirsən də, ona deyirsən, harda nə var, belə. Bizdə öndə gedənlər deyirlər, 3 il, 4 il, 5 il ayıqlığı olanlar var. Adım Nadaşdır, ümumilikdə 19 il narkotik istifadəm olubdur, neçə dəfələrlə detoksikasiyaya getmişəm. Yəni, heç birinin xeyrini görməmişəm, sonda bu qurtuluş rehabilitasiya mərkəzinə gəldim. Burada sağaldım. Nə vaxt gəldiniz? 3 il bundan qabaq. 3 il bundan qabaq bu qurtuluş rehabilitasiya mərkəzinə gəldim. Bu qurtuluş rehabilitasiya mərkəzində sağaldım. Könüllü xidmət deyirik biz, volontyorluq. Volontyorluğa gəldim. Ondan sonra konstant psixoloq kimi işləmişəm. Ondan sonra başladım sosial adaptasiya üzrə mütəxəssis kimi işləməyə. Bugünkü gündə hal-hazırda burada korpus rəhbəriyəm və iqramanlarla aid olan korpusa rəhbərliyə edirəm. 45 yaşım var, adım Müsaldı. Ömrümün yarısından demək olar yarısından çoxunu bu xəstəliklə mübarizədə keçirmişəm. Amma bacarmırdım. Nə vaxta kimi ta bu qurtuluş rehabilitasiya mərkəzinə gələnə qədər bir özünüz də vurğuladınız, məsələn, mən müxtəlif xəstəxana, psixoloji dispanserlər, müxtəlif şeylərin müalicə olsam da bunların heç bir yerə qədər də hər hansı bir orqanımı və yaxud qanımı yuduzdururdum və yaxud da belə bir yerə qədər ardısı kömək olurdusa da amma ondan artıq irəliləmirdi. Əlhamdülillah, gəldim Ceyhun qardaş, sağ olsun, Məhməd müəllim, sağ olsun, Nizad qardaşlar kömək edilərdilər təxminən 3 il bundan qabaq. 3 ilə yaxında artıq ayıq, xoşbəxt, təmiz yaşaya bilirəm, həm də olsun. Asıllığım məndə poliasıllığı olub, yəni həm narkomaniya, həm alkoqalizm, həm iqromaniya. Bir axı sual verdiniz ki, bu iqromaniyadan necə müalicə? Ümumiyyətlə, alkoqalizm, narkomaniya, iqromaniya, bunlar simptomlardır. Yəni, xəstəliyin simptomu. Xəstəlik asıllı xəstəlikdir. Yəni, eyni cür istəyir davranış, istəyir danışıq, istəyir hərəkət, jestikulyasiya, özünə aparmaq. Eynidir, demək olar, narkomanda da, alkoqolikdə də, qumar asıllısında da. Yəni, bizdə də müalicə ilk öncə başlayır disiplindən. Ümumiyyətlə, asılı insan həyatında heç bir disiplin olmur da, yəni nə yatmağı bilinir, nə durmağı, nə davranışları, nə qidalanmağı. Sizə minnətdarım, bugün aramızda sizin kimi bir axsaqqalı görmək, bir təcrübəli bir insan, yəni həm iş adamsız, həm tibbi sahədə mütəxəssissiz. Yəni biz asılı insanlar cəmiyyətdə ümumiyyətlə biraz çobud səslənsə də, amma reallıqdır da, yəni narkomandır, yəni alkoqolikdir. Bunlar bir cəmiyyətdə ikinci dərəcəli, üçüncü dərəcəli insanlar kimi sayılırlar. Bugün əhəmdirlər məlumatlanırlar ki, yəni narkoman da bir insan, sadəcə olaraq bir xəstəlikdir. Yəni bunu cəmiyyətə ictimailəşdirməkdə sizinlə bir oğuz oldu, minnətdarım buna görə sizə. Dəstəyimizə görə alıca, yəni asıl insanlar sevginin, qayğının acı olurlar da, yəni acımızın da bilmirəm necə səslən. İzgol... Aydındır, aydındır. Yaxşı. Amma belə şeyləri görmək çox xoşdur həqiqətən. Çox sağ olun, təşəkkür edirəm, minnətdarım. Sağ olun. Qurtuluş Rehabilitasiya Mərkəzində korpus rəhbəriyəm.
Sevinirəm sizin kimi, məsələn, tibb sahəsinin işçiləri bizə faydalı. Çünki bir asılın sağalmasının ilkin mərhələsini çıxanda mənim heç bir tibbi təcrübəm, demək, elmi təcrübəm, tibb elmi sahəsi təcrübəm yoxdur. Heç desəz ki, mənim ayaq qalmağımda tibbin nə qədər rol olub, yəni sizin dediyiniz sözə basılsın, 10% olardı. Sadəcə olaraq bir şey bildirim ki, mən müalicə olunması ilk tərəfin mənəvi tərəfindir. Çünki deyir, nə qədər bir asıl insan mənəvi zənginlik çox aşağı səviyyədə olur. Çünki o qədər eqoların üstündə olur ki, o qədər eqoların üstündə hərəkət edir ki, üzr istəyirəm, öz həyatında özünü allahlaşdırır. Mən bunu istəyirəmsə olmalıdır, mən onu istəyirəmsə olmalıdır. Mən bunu istəyirəmsə olmalıdır və bu eqocentrizm bir insanı edə biləcəyi özünə ən böyük düşmənçilikdir, hansı ki, dəfələrlə mən öz həyatıma deyə bilərəm ki, bunun əziyyətini çəkmişəm. Bugün həyatımızda proqram sahəsində, reabilitasiya sahəsində Allahı gördük, Allahla bağlantımız yarandı. Bunun üçün də ilk növbədə Allaha, ikinci növbədə bu sahədə olan rəhbərliyə minnətdarlığımı bildirirəm ki, yəni, bugün cəmiyyətimizi çox ağır bir bəladda, vallahi, yəni, bir ailədə bir istifadəçinin olmağı, o ev, necə deyim sizə, qapıdan girəndə hiss olunur ki, bu evdə xoşbəxtlik anlayışı yoxdur. Hamın üzündə, hamın qəlbində, hamın ağrılar içindədir. Yəni, mən bunun dəfələrinə şahid olmuşam. Mən öz həyatımdan deyirəm ki, mən 4 aylığım var. Anam qayıtdı ki, mən 46 ili qoyaram qırağa, bu 3 ili. Bir də yaşamaq istəyərdim. Təsəvvür edirəm, bir valideyn üçün bir oğlun ayıq yaşamağı, narkoman oğlum və ya istifadəçi olan ayıq üçün möcüzədir. Bu da bu möcüzəni yaratdığı üçün Allah sonsuz şükürlərim var. Sağ olun, şad olun, sizi burada görməyə minnətdarlığım var sizə. Siz də sağ olun. Xoş gəlmişsiniz Füzuli mənim. Adım Fəqandır, 32 yaşım var. 8 asılı xəstəliyindən əziyyət çəkmişəm. Mən deyilə Qurtuluş Reabilitasiya Mərkəzində sağalmışam. Bugün 2 ilə yaxındır ki, ayrılığım var. 2-ci korpusda Nicat mənimlə bir yerdə işləyirik. Sosial adaptasiya üzrə mütəxəssisəm. Mən sağalma prosesimizdən, işin gecikatından danışmaq istəmirəm. Çünki qardaşları danışdı. Həm də bizim nəticələrimiz də göz qabağındadır. İşimizin keyfiyyəti də göz qabağındadır. Mən sadəcə onu bildirmək istəyirəm ki, bugünkü gün bizim əsas problemlərimizdən biri mərkəzə gələn pasiyentlərin ən böyük qorxuları təklikdir. Çıxandan sonra bizi çöldə necə qarşılayacaqlar, bizə iş verəcəklər, münasibətləri necə olacaq. Buna görə də sizin timsalınıza, sizə və sizin kimi bura gələn dəyərli qonaqlarımıza minnətdarlıq bildirmək istəyirəm ki, sizlər bura gəlirsiniz. Onlar da özlərini tək hiss eləmirlər, motivasiyalı. Onlarda gələcək üçün bir ümid yaranır ki, biz tək deyirik. Çıxandan sonra da inşallah bizdə hər bir şey alınacaq, uğurlu olacaq. Çox sağ ol. Füzuli müəllim, mən də sizi salamlayıram mərkəzimizə. Xoş gəlmişsiniz. Bildirmək istəyirəm ki, mənim də 18 il istifadə müddətim olub. Qurtuluş Reabilitasiya Mərkəzində sağalmışam. Allah əmin olsun ki, noyabrda 3 ilim tamam olub. Bir şey də vurğulamaq istəyirəm ki, yəni mənim üçün bu həyatı yaşaya bilmək, yəni hal-hazırdakı həyatı, təmiz, ayıq həyatı yaşaya bilmək o qədər əl çatmayan bir şey idi ki, mən ümidlərim tam ölmüş bir vəziyyətdə gəlmişdim. Çünki bu qurtulmaq üçün istifadə eləmədiyim yol, cəhd qalmamışdı ki, ölkə dəyişmək, rayon dəyişmək, Mir Məhsum ağalar, həkimlər, psixoloqlar, ağla gələn nə varsa hamısını istifadə eləmişdim. Çünki artıq mənim bu qurtulmaq istəyim evdəkilərim də inanırdı. Gördü ki, mən elə bir bataqlığın içindəyim ki, çıxmaq üçün atdığım hər addım əksinə məni batırır. Sadəcə məsələ burasında idi ki, mən xəstəliyimdən xəbərsiz idim. Belə deyir, dişim ağrıyır, baş dərman atıram. Buna görə də heç bir xeyri olmurdu. Amma mərkəzdə mən asılığımla tanış olandan sonra, hisslərimi tanıyandan sonra, hər fikrin mənim öz fikrim yox, vəsvəsə olduğunu biləndən sonra artıq mən bunları əməl edəməməyə başladım. Və Allah həmd olsun ki, bu günlərim gözəl həyat yaşayıram, gözəl uğurlarım var Allah həmd olsun. Mərkəzim üçün faydalı bir insanam, evim üçün faydalı, ətrafım üçün faydalı bir insanam və bunun üçün də
həm Məhəmməd Rza müəllim, həm Ceyhun müəllim, həm digər qardaşlarıma bir yerdə çalışdığım çin-çinə. Digər qardaşlarıma minnətdaram ki, nə gözəl ki, bir yerdə işləyirik. Sizə də bir daha minnətdaram ki, xoş gəlmisiniz. Bizim üçün böyük motivasiyadır. Sizin kimi uğurlu bir insanları burada qarşılamaq, onlardan tövsiyə almaq, asılıq haqqında hər hansı bir məlumatı vermək, sağalma xəbərini çatdırmaq bizim üçün də inanın ki, böyük fəxirdir. Minnətdaram. Düşməni biz tanımalıyıq. Nəyə görə tanımalıyıq ki, ona mübarizə aparmaq üçün düz formada. Biz başa düşməliyik ki, ümumi asılıq xəstəliyi nədir ilk növbədə? Ki, bu sindromdur. Beynəlxalq xəstənin restorun kitabı var. Məsəl üçün, bəzilə kommentariyada yazırlar, iradə olmalıdır və s. Mən deyirəm ki, sən şəkəri iradə ilə idarə edə bilirsən, o şəkər xəstəsidir, şəkəri qalxır. İradə ilə idarə edə bilirsən, hə? Yox, gedirsən, ya dietaya oturursan, ya hansısa bir medikamentoz terapiya, ya insulin vurursan, da hansı üslublardan istifadə edirsən ki, onu balansda saxlamaq üçün. Eyni şəkildə də asılıq xəstəliyi. Hər şey çox asandı, 21-ci əsrdir, o vaxt çətin idi. Telefonumuz var, necə istifadə edirik, TikTokda otururuq. Bir açın, oxuyun, beynəlxalq xəstənin restoran, F10, F15, asılıq xəstəliyi. 200 nəsədən simptomu var, izmən və maniya ilə bitirən. Elə bir ki, insanda qrip var, müəllim. Və gedir düz formada müalicə almır. Gedir, alır naftizin, burnuna tökür, açıldı, nəfəs ala bildi. 2 saatdan sonra nə olur? Yenə də təkrar, ona ehtiyac var naftizinə. Elə bugün içində elə qrip ancaq elə naftizinlə müalicə olur ya da əməliyyatla. Başqa şey yoxdur. Onlar da sonra gəlirlər bizim yanımızda, biz onları müalicə edirik. Çünki o kökündə allergiyadır. Tübbədən düz müəllim. Yəni ki, müalicə üslubu yoxdur. Farmasevtik kampaniyalar o qədər pul qazanır bunun üstündə. Yəni ki, bunun müalicəsi 30 manatdır, 40 manatdır. Onlar 200 manat, 500 manat pul tökürlər ki, o ervini sağalmaq üçün. Sağalmırlar, iti o, sağalmırlar müəllim. Yəni ki, o dərmanlardan hansı istifadə edirlər, bu sadəcə olaraq somatik simptomları aparır, amma müalicə eləmir. İmmunitet öz-özünə mübarizə aparır. İmmunitet öz-özünə mübarizə aparır. Yəni ki, bunun üslubu nədir? Təbii antibiotiklardır, təbii proteovirusun dərmanlarıdır. Somatik tərəfə mübarizə. Demək, bu səs nə üçündür? Şəhidləri bir dəqiqə sükutuna yad edir, inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah dövlətimizi, millətimizi, bütün müsəlman dövlətləri qorusun. Salam aleykum qardaşlar. Necəsiz? Füzuli müəllimdir, yəqin çoxlarınız tanıyırsınız. Füzuli Hüseynov tanınmış həkimdir. Helba Flora şirkətinin rəhbəridir. Elhamdülillah, ağsaqqal dəvət elədik ki, bu timli bitkisi həmişə deyəmi için hər gələn pasientə demişəm ki, bir ay ən azından verilsin. Yəni, o sizin tövsiyə uyğundur. Yəni, demişdir, ən azı bir ay istifadə eləməlilər ki, nəticə olsun. Həmən inşallah doktor dedim ki, yaxından tanış olsun sizinlə, nələri yaşayırsınız. Ola bilsin ki, hansısa tövsiyələr verdi və əlavə bir daha da beynin yaxşı inkişaf eləməsi üçün əlavə də məsələn, bu təbii öz şirkətlərinin dərmanlarına nəyi tövsiyə eləyərsə inşallah o barədə də Allahın izindən müalicəmizə davam edəcək inşallah. Ki, daha yaxşı nəticə əldə edək. Bir daha xoş gəlmişsiniz, sizin mənim. Allah sizdən razı olsun. Həqiqətən, bəyək qardaş dedi, yəni sizin kimi aqsaqqalların tövsiyəsi ilə hərəkət eləmək bizim də işimizdə sağ olun, Allah razı. Hansı naqisliklərini görsəniz, onu da deyərsiniz, düzəldərik. İnşallah elə bilərim ki, Muhammed Salsam deyir ki, yəni, böyüklərin yanında bərəkət var. Bərəkət böyüklərləndir, inşallah. Siz də öz tövsiyələrinizdən verərsiniz Allahın izniyle. Mən bugün çox xoşbəxtəm, əlhəmdülillah, uzun illərdir həmişə efir vasitəsilə tövsiyələrinizdən faydalanmışam. İndi sizə yan-yana durmuşum, əlhəmdülillah. Deməli, mən həqiqətən də özümə də çox belə bugün belə yaxşı hisslər yarandı. Çünki çox gözəl bir iş görürsünüz. Cəmiyyətə insan qazanmaq gözəl bir işdir, əlhəmdülillah, lap yaxşı.
Məhəmməd Rıza müəllim maşallah bir dəryadır. Bu işdə gördüm. Çox gözəl. Bizim mən bayaq dedim görüşdə, bizim təsirlərimiz ancaq somatik olaraq, əsab sakitləşdirici olaraq, müəyyən qədər psixoloji olaraq müəyyən faydalarımız var. Yəni, mənim xəstələrim də var, biz onları da müalicə edirik və anba yenə də sonunda onları hansısa bir reabilitasiya mərkəzinə biz göndəririk. Çünki mən onlarla işləmirəm, həm də işləmə deyə bir vaxtım da yoxdur əslində qalımda. Deməli, sizin üçün burada faydalı ola bilən bitkilərdən nələr ola bilər istifadə eləmək? Təbii antidepresantlar var. Bax, məsələn, indiki dövrdə tutalım ki, bir əsəb gərginliyi keçirən, deyərdim, 10 xəstənin 9-una antidepresant yazırlar. Bu antidepresant dərmanları həkimlər yazır xəstələr və xəstələr bunu 3 gün, 5 gün içəndən sonra bu da narkotik təsirində bir təsir göstərir. Yəni, ondan asılı qalır xəstələr. Bu olmayanda yata bilmir, əsəbləşir, əsəbləri gərgin olur və asılı qalır. Bu bəzən 3 il, 5 il, 10 il, hətta mən 20 il belə bunları içənləri görmüşəm və biz bunları neyiniri? Təbii antidepresant. Bu, süni antidepresantdır və biz bunları təbii antidepresantlara dəyişirik və yavaş-yavaş, təbii ki, o dozanı azaldı-azaldı, yavaş-yavaş azaldı-azaldı bunlara keçirik. Bax, məsələn, bunlardan siz də burada istifadə edə bilərsiniz. Bunların başında gəlir dazotu bitkisi. Bu dazotu bitkisi həm əsəbləri sakitləşdirir, insanın, belə deyədim ki, biraz ruhunu biraz təzəliyir və başqa asıllıqları biraz azaldır. Sonra qaracirənin yağı var, bax, məsələn, bu qaracirə yağı həm əsəb sakitləşdirici xüsusiyyəti var və həm də ən əsası odur ki, bu yağdan daim olaraq istifadə edən insanlarda, məsələn, siqaret aludəçiliyi azalır. Bilirəm ki, siqaret aludəçiliyinə təsir eləyən hər halda narkotik təsirlərə də təsir edəcək və onun əvəzinə bu, məsələn, biz prinsipində əgər müalicə aparırıqsa, qaracirə yağının özünün də, məsələn, bilirəm ki, qardaşlara da faydası olar, məsələn, bundan istifadə edə bilərsiniz, bunu da içə bilərsiniz. Sonra bibəriyyə bitkisi var. Biz bu bibəriyyə bitkisinə beynin süpürgəsi də bəzən deyirik və bu bitki də çox, yəni, olmuş hadisələri unutmaq üçün, yəni, pis hadisələri unutmaq üçün. Sonra bir türklərdə bir gözəl var, zində qazanması, yəni, özümüzə bir özgüvən qazanmaq üçün, özümüzü ruhu təzələmək, rahatlıq almaq üçün bu bitkidən də. Məsələn, bibəriyyə bitkisi ilə dazotun qarışdırıb da, məsələn, dəmlik verə bilərsiniz, tək-tək də içə bilərsiniz. Yəni, ara-sıra tutalım ki, məsələn, daimi olaraq daimi dazotu içəndə biraz psixoloji yorğunluq ola bilər, bunu bibəriyyə də dəyişə bilərsiniz. Məsələn, ola bilər ki, bizim qardaşların içində xəstələri də ola bilər, təziq xəstələri də ola bilər ki, hansısa bir təziqdən əziyyət çəkir və təziqlə əsəb sakitləşdirici, məsələn, effekt almaq üçün biz onda melissa, bibəriyyə bitkisi təyin edir. Yəni, bunları istəsəniz, mən yəni bunları da sizə bir qalıcı bir yazıq verə bilərəm. Əgər müalicələrinizdə istifadə eləmək istəyirsə, bunlardan da istifadə edə bilərsiniz. Və yenə də ən əsası odur ki, sizin burada yəni reabilitasiya keçməyiniz odur ki, siz ən əsası mənəvi qazanc əldə edirsiniz. Yəni, mənəviyyat, əsas burada bu günümüzü, bu mənəviyyatımızı biz burada zənginləşdirsək, sabahları siz buradan çıxandan sonra deyərdim ki, 10 adamın 9-undan üstün olasınız. İnşallah ki, olasınız. Yəni, arzularımız bunu bir olaraq bir bundan zövq alala bu işə getsəniz, nəinki öz taqışlarınız səviyyəsində, yəni halbuki zaman var idi ki, sonra həsəd aparırdınız, öz taqışlarınızın deyim, 10-undan da 9-undan da inşallah ki, üstün olasınız. Çünki düz yoldasınız. Bizim dinimizin, Peyğəmbər s.ə.v-in yolundasınız. Ona görə də həvəsdən düşməyin, mətnlə, belə ürəklə, bu işlə məşğul olun və gələcəyinizdə inşallah ki, Allah təala sizin gələcəyinizdə yol açar və darda qoymaz, gözəl iş, gözəl ailə sahib olarsınız inşallah. Allah sizdən razı olsun, bir daha minnətdaram. Sağ olun.